Azərbaycan ordusu Şuşa şəhərinin ətrafında yerləşən bəzi kəndləri işğaldan azad edib. Bu barədə Türkiyənin TRT Haber telekanalının cəbhə bölgəsində olan əməkdaşı xəbər verib. Məlumatda həmçinin Azərbaycan ordusunun Cəbrayıl rayonundan Şuşa istiqamətində, Qubadlı rayonundan isə Laçın dəhlizi istiqamətində irəlilədiyi bildirilir. Azərbaycanın xüsusi təyinatlı birliklərinin hər iki istiqamətdə düşmənə ağır zərbələr vurduğu, onu geri çəkilməyə məcbur etdiyi də cəbhədən verilən məlumatlar sırasındadır.